Dünya ölkələrində Ukraynanın şəhərlərində, xüsusilə də Buçada və Mariupoldə Rusiya qüvvələri tərəfindən dinc əhaliyə qarşı törədilən vəhşiliklər haqqında məlumatlar və görüntülər şok kimi qarşılanıb. Lakin Rusiya mediasında Ukraynada baş verənlər müharibə deyil, xüsusi əməliyyat adlandırılır və Ukraynada müharibə ilə bağlı məlumatlar tamamilə fərdi şəkildə işıqlandırılır və bu görüntülər göstərilmir. Bu dezinformasiya kampaniyasının hədəfləri nədir? Bu necə və kimlər tərəfindən aparılır? Təbii ki, ilk növbədə Rusiya yönümlü medialar tərəfindən aparılır. Buna biz pro-Kremlin, yəni Kremlin yönümlü və yaxud da birbaşa Rusiya tərəfindən maliyyələşən, dəstəklənən media qurumlar tərəfindən əsasən aparılır bu kampaniya. Və kampaniyanın aparılmasında əsas məqsəd təbii ki, ictimai rəyi Rusiya yönündə dəyişməkdir. Xüsusilə Ukraynada Rusiyanın işğalından sonra ciddi müqavimətin olması, insanların, əhalinin, Ukraynalı vətəndaşların Rusiyaya qarşı negativ mövqe tutması, Rusiyanın işğalını pisləməsi və s. səbəblər Rusiya məcbur edir ki, eyni zamanda bir növ belə deyək, soft power-dan istifadə eləsin. Yəni, sadəcə silahlı müdaxilə deyil, eyni zamanda ictimai rəyi də öz tərəfinə çəkməyə çalışır bu vasitələrlə. Və o media qurumlarının yaydığı xəbərlərdə özünüzün də qeyd etdiyiniz kimi, Rusiya daha çox burada belə deyək, müsbət obraz kimi göstərilir. Sanki Rusiyanın bu tip aktlardan xəbəri yoxdur, Rusiya etməyib. Hətta belə iddialar səsləndirilirdi ki, İngiltərəli hərbiçilər ediblər bunu və s. və ilə axır. Yəni, əsasən Rusiya yönümlü medialar bu informasiyaları yayırlar. Hədəfləri də xüsusən Ukraynada, əgər Buça kontekstində danışırıqsa, xüsusən Ukraynada bilirsiniz ki, orada artıq bəzi şəhərlərdə kontrol Rusiyanın əlindədir, Şərqi Ukraynada bəzi ərazilərdə Rusiyanın əlindədir və orada yaşayan əhalinin, belə deyək də, Rusiya qarşı mövqeylərini, rəylərini müsbətə doğru dəyişmək məqsədi güdür. Təbii, ilk səbəbdə, ilk məqsəd budur. Və yayılma vasitələri də media qurumlarından, Rusiya yönlü media qurumlarından əlavə, eyni zamanda sosial mediada xüsusi yaradılmış botlardır ki, Rusiya və yaxud da Rusiya yönümlü şəxslər ola bilər. Yəni, xüsusi bot olmasına ehtiyacı yoxdur. Bu informasiyaları ən çox yayırlar. Rusiyanın dezinformasiya kampaniyasının nümunələrini Azərbaycanda da görmək mümkündürmü? Bu dezinformasiya kampaniyası daha çox hansı ölkələri, hansı icmaları hədəf alır? Təbii ki, mümkündür, amma yəni, ümumi kontekstə baxsaq, ümumi qiymətləndirsək, bu kampaniya çox effektiv deyil. Yəni, ümumi ictimai rəy, bəzi istisnalar çıxmaq şərti ilə bu problemdə, bu konfliktdə Rusiyanın haqsız olduğunu düşünür, Rusiyanın Ukraynanın ərazisini işğal etdiyini düşünür, Rusiyanın Ukraynanın müstəqilliyini təhdid altına aldığını düşünür. Amma xırda nümunələr təbii ki var, media qurumları var bununla bağlı, yəni nümunə çəkə biləcəyimiz. Məsələn, son dövrdə də artıq bəzi media ekspertləri də bunu dilə gətirirlər. Yəni, bu əvvəldən onsuz da bilinən bir şey idi, amma son dövrdə də Sputnik Azərbaycanın xüsusilə bu məsələdə mövqeyini ciddi mənada tənqid edirlər. Çünki davamlı olaraq orada Rusiya yönümlü, Rusiyanın törətdiyi aktları pozitiv formada təqdim etməyə çalışan, günahsız göstərməyə çalışan xəbərlər dərc olunur. Xəbərlərdən əlavə xüsusilə mənim müşahidə etdiyim qədər ilə bizim köşə yazısı dediyimiz, yəni rəy bölməsində ciddi mənada Rusiyanın tərəfini saxlayan, Rusiyanı pozitiv təqdim etməyə çalışan iddialar ortaya atılır. Yəni, ilk hədəf təbii ki, ilk media, ağla gələn media qurumu Sputnikdir, bütün dünyada olduğu kimi. Bəzi sosial media hesabları var, xüsusilə Facebookda bəzi profillər var ki, bu şəxslər bot deyirlər, real profillərdir, ancaq dezinformasiya yayırlar, Rusiya yönümlü propaganda aparırlar. Telegramda biz bunu şahidi oluruq ki, bəzi Telegram kanallarında bu baş verir. Əsas hədəf Azərbaycanda deməzdim ki, bir mənalı olaraq hər hansı bir qrup hədəfə alınır və onlar belə deyəm, bu informasiyaya məruz qalırlar. Ümumi formada dezinformasiya yayılır. Amma Azərbaycan kontekstində xüsusi bir qrup deyim, xüsusi bir, hər hansı bir vətəndaş qrupumu deyim,
Belə bir qrupun olduğunu zənn eləmirəm ki, xüsusilə o qrupa qarşı dezinformasiya kampaniyası aparılır. Ölkələrə gəldikdə isə Azərbaycan zənn eləmirəm ki, Rusiyanın ciddi mənada dezinformasiya kampaniyası apardığı regionlardan birini hesab eləmək olar. Çünki yəni Rusiya daha çox gördüyüm qədərlə Ukrayna ictimaiyyətinə xitab eləyir bu dezinformasiya kampaniyalarında və Avropanın bəzi ölkələrində harda ki Rusiyanın təsir imkanları var, iqtisadi təsir imkanları var, enerji resursları ilə bağlı təsir imkanları var. O ölkələrdə daha çox bu kampaniyaların şahidi ola bilərik. Müharibə ilə bağlı dezinformasiya kampaniyasının qarşısı necə alına bilər? Bunun üçün hansı tədbirlər görülməlidir və bu görülən tədbirlər nə dərəcədə effektivdir? Müxtəlif vasitələrlə bunun qarşısını almağa çalışırlar. Bunlardan biri sosial mediada ciddi nəzarətlə bağlıdır. Xüsusən müharibənin başlanmasından sonra, yəni 24 fevral tarixindən sonra Facebook kimi, Twitter kimi, YouTube kimi sosial media platformaları ciddi mənada öz kontentlərinə nəzarət eləməyə və Rusiya yönümlü belə deyək, dezinformasiyanın qarşısını almağa çalışırlar. Amma heç də deyə bilmərik ki, çox uğurludur bu belə deyək, aparılan işlər, görülən işlər. Məsələn, bir araşdırma qurumu var. Rəqəmsal nifrətə qarşı mərkəz, Center for Countering Digital Hate adında bir qurumun apardığı araşdırmada göstərilir ki, müəyyən müddət ərzində, təbii ki, müəyyən bir müddət aralığını onlar araşdırıblar. Həmin müddətdə 3000-nə yaxın Rusiya yönümlü paylaşılan, yəni dezinformasiya, Rusiya yönümlü dezinformasiyanın sadəcə 9%-ını Facebook təsbit eləyib və onu belə deyək, oxucuları məlumatlandırıb bu haqda. 91%-i Facebookun nəzarətindən kənarda qalıb. Bu da çox normaldır başa düşəndə, çünki kampaniyalar müxtəlif dillərdə olur, müxtəlif formalarda olur. Ona hamısına eyni zamanda nəzarət eləmək mümkün deyil, amma sosial media qurumları təbii ki, bunun üzərində işləyirlər özlərini yeni texnoloji dəstəklə bu işi daha keyfiyyətli görməyə çalışırlar. Amma ölkə daxilində deyirsinizsə, bunun məsələn, vətəndaş olaraq Rusiya yönümlü propaganda aparan profilləri təsbit edib, şikayət eləmək olar, bunu report eləmək olar Facebooka və yaxud da ki, bunu ictimailəşdirib hansı şəxslərin, hansı kampaniyaları apardığını göstərmək olar ki, digər şəxslər də o barədə məlumatlandırılsın. Mənim düşündüyüm qədərinə, yəni bu tip aktlar həyat keçirilməlidir. Hər hansı administrativ nəzarətin olmağının açığı, mən yəni media üzrə, media ekspertləri, hüquqşünaslar nəzərdə tuturam, bunu daha yaxşı bilər. Amma mən administrativ metodların effektiv olacağını uyğun saymıram. Hər halda oxuculara daha çox bu barədə məlumat verilsə ki, hansı media qurumları, hansı yalan xəbərləri yayırlar və bu media qurumlarına inanmamaq lazımdır. Düşünürəm ki, bunun çox ciddi təsiri olacaq. Media ekspertləri dezinformasiya kampaniyasının qarşısını almağın ən effektiv yolunun həqiqətlərin çatdırılması olduğunu bildirir. Bu dezinformasiya kampaniyasını ifşa etmək, insanlara həqiqi, doğru informasiyanı necə çatdırmaq olar? Bunun üçün hansı işlər görülməlidir? Ağla gələn ilk növbədə təbii ki, azad və müstəqil medianın üzərində təminatdır. Yəni, media nə qədər müstəqil olarsa, insanlar seçim eləmək azadlığına malik olurlar və hansı medianın daha doğru, hansı medianın daha yanlış informasiya yaydığını aydın şəkildə bilirlər. Onlar öz həyatlarında hiss edirlər bunu açıq aydın. Birinci növbədə bu olmalıdır. İkinci növbədə, belə deyim, bizdə yəni, aparılan belə deyim, media üzərində, daha doğrusu fakt yoxlama qurumları aspektindən əgər inkişaf olarsa, yəni bu qurumların sayı artarsa, bu tip dezinformasiyalara qarşı daha yaxşı mübarizə aparmaq olar. Məsələn, mənim özümün də iştirakçısı olduğum, yəni müəllif olduğum fakt yoxladı. Biz müharibə başlayandan artıq 50-yə yaxın bu tip dezinformasiyanın paylaşmışıq oxucularımızla. Video formatda, mətn formatında, şəkil formatında biz oxucularımızı məlumatlandırırıq bu haqda ki, hansı informasiyalar doğrudur, hansılar yanlışdır. Bundan başqa beynəlxalq auditoriyada bu tip fəaliyyətlər var. Məsələn, Ukraine Facts adında bir web sayt yaradılıb müharibədən sonra, hansı ki bu web sayt bütün dünyada Ukrayna əleyhinə yayılan dezinformasiyaları birləşdirir və databaz olaraq təqdim eləyir. Bu tip fəaliyyətlər var. Ölkədə dediyim kimi
daha yaxşı olar ki, insanlar oxuduqları xəbərə kritik tənqidi yanaşsınlar, onun doğru olub-olmadığını şübhə altına alsınlar. Əgər hər hansı bir əlamət görürlərsə xəbərdə, məsələn, onların belə deyək, emosional olaraq, insanlara emosional olaraq təsir eləməyə çalışırlarsa hər hansı bir xəbərdə, bu xəbərlər barədə ehtiyatlı olsunlar. Çünki adətən Rusiya yönümlü propagandanın ən önəmli xüsusiyyətlərindən biri odur ki, onlar insanlara emosional olaraq təsir eləməyə çalışırlar və onların mövqeyələrini emosional olaraq dəyişməsinə istəyirlər. Bunu sosial media platformalarında şikayət eləsinlər. Əgər nədənsə şübhələnirlərsə, xəbərdən şübhələnirlərsə, bunu faktları yoxlayan həvəskar və yaxud da peşəkar qurumlara, çünki tək peşəkar qurumlarda, eyni zamanda Facebookda, sosial mediada həvəskar şəxslər də yoxlayırlar bu informasiyaları, onlar da paylaşsınlar, bu məlumatları ictimailəşdirsinlər və beləliklə də bu formada hansı profilin, hansı media qurumunun nə qədər doğru, nə qədər yanlış xəbər yaydığının ölçə biləcəyi və bu barədə ictimai təbii ki məlumatlanacaq və həmin xəbərlərə və həmin media qurumuna, həmin profilə, bəlkə də bu profildir ki, sosial mediada insanlar izləməyəcəklər. Yəni bu formada yalnız bunun qarşısını almaq olar. Administrativ formada digər vasitələrlə, təzyiq vasitələri ilə bunun qarşısını alacağını, qarşısını almağın mümkün olduğunu zənn eləmirəm açıqda.